Digər vacib vəzifələr, yəni ideoloji təhlükəsizliklə bağlıdır və burada da biz daim diqqətli olmalıyıq. Çünki bizə qarşı ideoloji təhribatlar davam edir. Düzdür, onların bugünə qədər heç bir nəticəsi olmayıb. Çünki bunların qarşısında xalqımızın güclü iradəsi və milli ruhumuz dayanır. İstənilən ideoloji təhribatın burada kök salması qeyri-mümkündür. Ancaq bununla bərabər bu bizi sakitləşdirməməlidir. Ona görə biz daim buna hazır olmalıyıq və bizə qarşı aparılan çirkin oyunları ifşa etməliyik, necə ki edirik, həm rəsmi surətdə, həm ictimai məkanda, media məkanında və hesab edirəm ki, Azərbaycan xalqı bugün hər şeyi yaxşı görür, hər şeyi yaxşı bilir. Bizim dostumuz kimdir, düşmənimiz kimdir? Və əsas meyyar ölkələrin bizim suverenliyimizin bərpasına olan münasibətdir. Daha başqa uzağa getmək lazımdır. Bizi kim dəstəkləyib suverenliyimizin bərpa edilməsində, kim təbrik edib, bu bizim dostlarımızdır. Buna qarşı kim çıxıb və kim çıxır, bizə dost ola bilməzlər. Və işğal dövründə bu qədər də aydın deyildi. Yəni, bizim üçün aydın olsa da, geniş ictimaiyyət üçün aydın deyildi.